Situasiya məsələlərinə baxsaq, hündürlüyü 30 sm olan akvariumun oturacağının sahəsi 2000 sm kvadratdır. Akvariumda 4 qırmızı, 6 sarı və 10 ağ balıq var. 8-ci sualda bizdən soruşulur ki, eni uzunluğundan 10 sm kiçik olan oturacağın ölçülərini tapın. Akvariumun akvariumun oturacağı düz bucaqlı şəklindədir. Ona görə eni uzunluğundan 10 sm kiçiksə, onda uzunluq enindən 10 sm böyükdür. Mən enə x desəm, uzunluq x üstəgəl 10 olar. Sahəni tapsam, düz bucaqlının sahəsi eninin uzunluğuna vurulmasına bərabərdir. S bərabərdir x, vuraq x üstəgəl 10, bərabərdir 2000-ə. Niyə? Çünki oturacağın sahəsi 2000-dir. Buradan x-i vurub açsam, x kvadrat üstəgəl 10x çıxaq 2000 bərabərdir 0. Diskriminant kvadrat tənliyə alıram. Diskriminantla hesablasam, deni 8100 tapıram. Birinci kök, mənfi 10 üstəgəlisin 90 bölüsün 2 bərabərdir 40-dir. İkinci kök, x2 bərabərdir, mənfi 10 çıxaq, mənfi 10 çıxaq 90 bölüsün 2 bərabərdir mənfi 50. Mənfi 50 kənar kökdür, bizə lazım deyil. Ona görə də x 40-dır, deməli bizim düz bucaqlının eni 40-dır, uzunluğu isə x üstə gəl 10 olduğuna görə cavab 50 sm olur. 50 sm. Sonra 8-ci sualdan sonra 9-cu sualdır. 9-cu sualda soruşulur ki, hər balığa neçə desimetr kub yer düşər? Deməli, bizdə akvariumun həcmini tapsaq, həcmi tapmaq üçün hündürlüyü 30-dur, alt oturacağın sahəsi 2000-dir, hündürlüyü oturacağın sahəsinə vuraram. Cavab 6000 sm kub oluyər. Bunu da desimetr kuba çevirsəm, çünki cavab desimetr kubdan soruşur. Bizə bu 60 desimetr kub eləyir. Akvariumda olan ümumi balıqların sayı 20-dir. 60-ı bölsəm 20-yə, cavab 3 desimetr düşər, 3 desimetr kub. Yəni, hər balığa 3 desimetr kub yer düşür. Sonra 10-cu sualda akvariumda 2 ağ balıq çıxarıldı. Akvariumda qalan balıqların içərisindən təsadüfən seçilən bir balığın qırmızı və ya ağ olması ehtimalını tapın. Akvariumda ümumi, biz 9-cu sualda hesablamışdıq ki, 20 balıq var. 2 ağ balıq çıxarılsa, onda akvariumda 18 balıq qalar. Yəni, mümkün olanların sayı 18-dir. Qırmızı və ya ağ olması ehtimalını tapın. Qırmızı və ya ağ balığın sayı isə 12-dir. Yəni, əlverişli hallar sayı 12-dir. Buradan PN bərabərdir. Əlverişli hallar sayı bölüsün mümkün olan hallar sayına, yəni 12-ni 18-ə bölürəm. Buradan da cavabın 3-də 2 olduğunu tapıram. Bu qədər. Diqqətinizə görə sağ olun.